2022-ci il Toyota RAV4 Hybrid 2.5 motor. Maşının arxa tərəfində heç bir zədəsi yoxdur. Qapı krilo zədəsi iləndir maşın. Bu qapının aşağı kalçukuna ehtiyacı var. Qapı dəyişilməlidir. Krilo, bufer təmir olar. Bir də fara dəyişilməlidir. Şimdi maşının sol tərəfində heç bir zədə yoxdur. Haçarsız daxil olma yox mövcuddur. Kör nöqtə var maşında. Qara parçası olun. Multirul. Steering elektron darı olunması. CarPlay dəstəkləyə malikdir. 2 dənə dameri bak atıb maşına. Onlar da yenisi ilə əvəz olunacaq. Buradan da Windows paylaşdım.